Salam hörmətli kanal izləyicilərimiz. Bu gün biz Xırdalan şəhərinin mərkəzində icra hakimiyyətinə yaxın yeni tikili 5 mərtəbəli binanın 2-ci mərtəbəsində ümumi sahəsi 55 kvadrat olan təmirli bir otaqdan 2 otağa düzəlmiş binayı təqdim edirik. Tam təmirli yaşayışlı binadır. Kombi xəttləri çəkilib. Döşəmə laminatdır. Bina qaz və kupça ilə təmin olunub. Hazır qazlı kupçalı binadır. Gözəl də təmir olunub. Ümumi sahə 55 kvadratdır. Qiyməti isə 50.000 manatdır. Burada yataq otağı gəlib. Yəni, proyektə bura mətbəx olub, yataq otağı eləyiblər. Və qarşısında balkonudur. Belə bir balkonu var. Mətbəx isə baxın, dəhlizin baş tərəfində yığılıb. Və sanitar qovşağımız burada yerləşir. Hazır mənzildir. Yeri də super yerdir. Xırdalanın girişi, icra hakimiyyətinin yaxınlığı, məktəbə yaxın, dayanacağa yaxın bir yerdə yerləşir. Cəmi 50.000 manat nəqd pula satılır. Ətraflı məlumat üçün 055 070 300 75 25 saylı telefonla əlaqə saxlaya bilərsiniz. Yeni videomuzu izləmək üçün kanalımıza abunə olub bildirişləri açmağı unutmayın. Bugünə bu qədər, sağ olun.